Göyçay rayonunun Qarayazı kəndində dövlət layihəsi əsasında 1985-ci il tarixində Qarayazı kəndində torpaq sahəsi ayrılıb 7 palatadan ibarət tibb məntəqəsinin inşasına başlanıldı. Hansısa səbəblərə görə tibb məntəqəsinin inşası yarımçıq qaldı. Sakinlər çox ümid edirdilər ki, nə vaxtsa həmin layihə həyata keçirilib, tibb məntəqəsinin inşasına başlanılıb, tamamlanaraq insanların istifadəsinə veriləcək. Ancaq sakinlərin ümidləri gözlərində qaldı. Çünki inşası yarımçıq qalmış tibb məntəqəsinin torpağı sakinlər tərəfindən zəbt edildi. Üzərində fərdi evlər və tövlələr inşa edildi. Bunu isə müəyyən vəzifəli şəxslər vəzifələrindən sui-istifadə edərək yol veriblər. Tibb məntəqəsinin inşası üçün ayrılmış torpağın yerdə qalan hissəsinin yaxın günlərdə satılması nəzərdə tutulub ki, bunu da vəzifəli şəxslər əl bir olaraq etmək istəyiblər. Bir iki nəfər korrupsioner məmura görə zəruri olan layihəni dayandırıb dövlət torpağını satıb talan edilməsi cinayətdir. Torpaqdan qanunsuz istifadə Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 188-ci maddəsinin tərkibinə yaradan cinayət əməli hesab edilir. Göstərilən faktlar obyektiv araşdırılıb, təcili olaraq qanunun müvafiq ciddi tədbirlər görülməlidir. Söylənən iddialarla bağlı maraqlı tərəflərin də mövqeyini dərc etməyə hazırıq.